Salam, hər birinizi xoş gördük kanalımda. Bu günləri OTK 20 sınaq variant kitabından 3-cü qrup üzrə sınaq 1-in izahlarını paylaşacağım. Başlayırıq birinci testimizdən. Birinci testdə deyilir uyğunluğu müəyyən edin. Azərbaycanda ərəb əsarəti dövrü həm Əməvi, həm də Abbasilər sülaləsinin dövrünə aid hadisələri uyğunlaşdırmalıyıq. İlk öncə hər iki sülalənin hakimiyyət ilini yazmalıyıq ki, hadisələri düzgün uyğunlaşdıraq. Əməvilər sülaləsi 661 və 750-ci illərdə hakimiyyətdə olmuşdu. Abbasilər sülaləsi isə 750 və 1258-ci ilə kimi hakimiyyətdə olmuşdu. İndi baxırıq hadisələrə. Beyləqanda müsafirin başçılığı altında üsyan baş verməsi bu 8-ci əsrin ortalarında olmuşdu və bu üsyan Əməvilər sülaləsinin dövründə başlayıb Abbasilərin dövründə isə başa çatan üsyandır. Yəni ki, birə aid götürə bilərik bunu. Anı götürürük. Xəzər xaqanlığı ilə ilk toqquşmaların baş verməsi, ilk toqquşmalar hələ 4 Rəşidi xəlifəsi dövründə baş verdiyinə görə biz Əməvlərin dövrünə aid götürmürük bunu. C-də deyilir əhalinin siyahıya alınması, vergilərin artırılması, əhalinin siyahıya alınması 725-ci ildə olmuşdu və 725-də Əməvlərin dövrünə düşdüyünə görə də C variantı da götürülür. Baxırıq Abbasilərə, Dəbilin Ərəb Əmirliyinin mərkəzinə çevrilməsi. Ümumiyyətlə Ərəb Əmirliyinin 2 mərkəzi olmuşdu. Birincisi Dəbil, sonra isə Bərdə olmuşdu. 705-ci ildə mərkəz Dəbildən Bərdəyə köçüb, yəni 705-ci ilə kimi Dəbil idi. Buna görə də bu Abbasilərin dövrünə düşmür. Hərbi qənimətə görə xüms vergisinin ödənməsi bu doğru variantdır. Hərbi qənimətə görə xüms alınırdı. Xürrəmlərin Həştədsər döyüşlərində məğlub edilməsi. Xürrəmə hərəkəti zamanı 2 Həştədsər döyüşü baş vermişdi. Birinci Həştədsər 829-da, ikinci Həştədsər də 836-cı illərdə və hər iki döyüşdə də Xürrəmlər qalib gəlmişdi. Xürrəmlərin məğlub olduğu yeganə döyüş isə yadımızda salaq ki, 2-ci Həmədan döyüşü idi. Bu da 833-cü ildə baş vermişdi. Buna görə də bu da aid olmur. Baxırıq variantlara. 1-ə A, C, 2-yə B variantı uyğun gəlir burada. B variantına. Keçirik ikinci testimizə. Göstərilənlərin aid olduğu şəhəri müəyyən edin. Albaniya dövlətinin paytaxtlarından biri idi. Azərbaycanda Ərəb Əmirliyinin canişinlik mərkəzi olmuşdu. Albaniyanın 2 paytaxtı olmuşdu. Bunlar Qəbələ və Bərdə şəhəri idi. Yəni bizim eranın 5-ci əsrinə kimi Qəbələ, 5-ci əsrdən sonra isə Bərdəyə köçürülmüşdü paytaxt. Ərəb Əmirliyinin də 2 mərkəzi olmuşdu. İlk öncə Dəbil, sonra isə Bərdə. Deməli, burada ortaq şəhər olacaqdı Bərdə şəhəri. Bərdə şəhərdə də xəritədə 4 nömrəyə uyğun gəlir ərazisi. Buna görə də 4 nömrə düzgün variant burada olacaq D variantı. Digər ərazilərimizə də baxaq, təkrar olsun. Burada 5 nömrə Şirvan ərazisidir. Əgər Qəbələ variantlarda düzgün olsaydı, Qəbələ də uyğun gələ bilər qədər bura. Şirvandan şimaldadır. Amma ümumilikdə Şirvan ərazisidir bura. Sonra 2-yə baxırıq Təbriz, 1 Marğa, 3 isə Ərdəbil şəhərlərinə uyğun gəlir. Davam edirik 3-cü testimizdən. 3-cü testdə deyilir, eramızdan əvvəl 1-ci əsrin 60-cı illərində Roma qoşunlarının Azərbaycana yürüşlərinə aiddir. Eramızdan əvvəl 66 və 65-ci illərdə Roma qoşunları Pompeyin başçılığı ilə Azərbaycana yürüş eləmişdilər. Baxaq variantlara. Fraspa döyüşündə Atropatena qoşunlarının Romalıları məğlub etməsi. Bu döyüş eramızdan əvvəl 36-cı ildə baş vermişdi. Buna görə də 60-cı illərə düşmür. A variantını çıxırıq. B-də deyilir, Albaniya və Roma hərbi qüvvələri arasında döyüşlərin baş verməsi. Düzdür, Romalıların hücumu nəticəsində Alban və Roma qoşunları arasında döyüş baş verir. B-ni düzgün variantda götürürük. İndi digərlərinə baxaq. C-də deyilir, Albaniya dövlətinin Romaya qarşı Parfiyanın müttəfiqinə çevrilməsi. Roma ilə qarşı Parfiya ilə ittifaq quran Albaniya yox, Atropatena dövləti olmuşdu. Yəni bu variant buna görə uyğun gəlmir. Azərbaycanın Roma imperiyasının əsarəti altına düşməsi eramızdan əvvəl 1-ci əsrin 60-cı illərində Roma imperiya yox, respublika idarəetmə quruluşu dövründə idi. Buna görə də bu variantda uyğun gəlmir. Hökmdar Kozisin Qanıq döyüşündə məğlub edilməsi. Qanıq döyüşü eramızdan əvvəl 65-ci ildə olmuşdu. Yəni dövr olaraq uyğun gəlir. Lakin bu döyüşdə Kozis iştirak eləsə də Kozis hökmdar deyildi, sərkərdə idi. Buna görə də bu terminə görə
Bu variant uyğun gəlmir. Yenidə çıxırıq. Düzgün variantımız olur. Burada B variantı. Dördüncü testimizə baxırıq. Daha sonra baş verən hadisəni istəyir. Kutilərin Akkad dövlətin varlığına son qoyması. Eramızdan əvvəl 22-ci əsrdə Kutilər Mesopotamiyaya hücum edirlər, Akkad dövlətin varlığına son qoyurlar. Buna 3-cü minnin ikinci yarısı deyə bilərik. İskit Sak tayfalarının Azərbaycana axınının başlaması bu eramızdan əvvəl 7-ci əsrdədir. Azərbaycanın cənubunda dövlət qurumlarının meydana gəlməsi, ilk dövlət qurumu Azərbaycanda yaranan Aradda idi. Bu da eramızdan əvvəl 3-cü minilliyin birinci yarısındaydı. Manna adının ilk dəfə qaynaqlarda çəkilməsi eramızdan əvvəl 843-cü ildə 3-cü Salman Asarın kitabəsində çəkilmişdi. Paytaxt İzurtunun Assur hökmdarı Aşurbanipal tərəfindən dağıdılması isə eramızdan əvvəl 650-ci ildə olan hadisə idi. İndi burada daha sonra olan hadisə, yəni eramızdan əvvəl olduğuna görə böyükdən kiçiyə götürürük və ən sonda olan hadisə burada olacaqdır. Y variantı. 5-ci suala baxırıq. 5-ci sualda mətn verilib. Bu mətndə müsafirin başçılığı ilə üsyan haqqında məlumat verilib. İndi deyir ki, bu hərəkat ilə, yəni müsafirin başçılığı ilə etdiyi hərəkatla Babək Xürrəmi arasında olan ümumi cəhəti müəyyən edin. Baxırıq variantlara. Əməvilər sülaləsinin yeritdiyi ayrı-seçkilik siyasətinə qarşı mübarizə aparmaları. İlk öncə qeyd eləyək ki, müsafir üsyanı olub 8-ci əsrin ortalarında. Daha dəqiq desə 748-752-ci illərdə olmuşdu və bəli, Əməvilərin dövründə başlasa da Abbasilərin dövründə baş çatmışdı. Xürrəmi hərəkatı isə, yəni Babəkin başçılığı ilə biz Xürrəmi hərəkatı Babəkin qarşısına yazaq ki, 816-cı ildən bu hərəkətə rəhbərlik eləməyə başlamışdı. İndi Əməvilər sülaləsinin yeritdiyi siyasətə qarşı olmaları Babəkin dövrünə düşmür. Çünki Babəkin başçılığı ilə üsyan Abbasilərə qarşı çevrilmişdi. Buna görə də A variantı oxşar ola bilməz. B-yə baxırıq. Üsyana 8-ci əsrin ikinci yarısından başçılıq etmələri yenə gördüyümüz kimi Babək 816-dan rəhbərlik eləməyə başlayıb. Buna görə də 9-cu əsrə düşür. Yəni B variantı da ola bilməz oxşar cəhət. Mübarizəyə Araz çayının cənubdakı ərazilərdə başlamaları müsafirin başçılığı ilə üsyan Beyləqanda olduğuna görə Beyləqand Araz çayının şimalda yerləşən ərazilərdədir. Yəni bu da oxşar cəhət ola bilməz. Ərəb əsarətindən azad olmağa çalışmaları bu doğru variantdır. Hər iki üsyan, hər iki hərəkat Ərəb əsarətinə qarşı çevrilmişdi. Y-yə baxırıq, məzdəkilərin iddialarını davam etdirmələri bu Xürrəmi hərəkatına, yəni ki, Babəkin başçılığı ilə deyə hərəkata aid olsa da, müsafirin üsyanına aid deyil. Buna görə də oxşar cəhət ola bilməz. Növbəti testimizə baxırıq. 6-cı testdə deyilir, erkən Tunç dövründə Azərbaycanda kollektiv dəfn etmə adəti meydana gəldi. Elə düzgün cavabımız bizim burada A variantıdır. Digərlərinə baxaq, niyə səhvdir? İkinci İctimai bölgüsü baş verdi Orta Tunç dövründə. Sənətkarlıq müstəqil sahəyə çevrilmişdir. Elə C-də də eyni şeyi yazıb. Yəni bu ikisi eyni hadisədir. İkisi Orta Tunca aiddir. D-də deyir, erkən şəhər mərkəzləri yarandı. Bu da Orta Tunç dövründədir. Ayaqla hərəkətə gətirilən duluz çarxının istifadəsindən başlanıldı. Bu isə Son Tunç dövrünə aid olan hadisədir. Buna görə də heç biri erkən Tunca aid olmayacaq. 7-yə baxırıq. Manna dövlətinin tarixində eramızdan əvvəl 7-ci əsrin 70-50-ci illərində baş vermiş hadisələri müəyyən edin. Dövrünü yazaq. Eramızdan əvvəl 7-ci əsrin 70-50-ci illəri təxminən 670-650-ci illərə düşür. Bu da hökmdar olaraq Aşşirinin dövrüdür. İndi baxaq ki, bizdən nə istəyir bu dövrə aid? Aşşirinin Assuriya torpaqlarını hücumlar etməsə, bu düzgün variantdır ki, Merskitsak tayfaları Azərbaycanda məskunlaşdıqdan sonra Aşşirinin dövründə onlarla müttəfiq münasibətləri yaratmışdı Aşşiri və gücləndikdən sonra Assuriya ərazisində hücumları eləmişdi. Xalq üsyanının nəticəsində hökmdarın öldürülməsi, bu da doğruda 650-ci ildə Aşşiriyə qarşı üsyan olur və hökmdar öldürülür. Canişinlik sisteminin yaradılması bu İranzun hakimiyyəti dövrünə aiddir. 740-719-cu illərdə yaratmışdı. Buna görə də yaradılması Aşşirinin dövrünə düşmür. İskit-Sak tayfalarının işğalçı hücumlarına qarşı mübarizə aparılması bu yanlışdır. Çünki İskit-Sak tayfaları Azərbaycana gəlib məskunlaşmışdı. Lakin bu işğalçı hücumlar təşkil eləməmişdilər. Yəni müttəfiqlik münasibətləri olmuşdu Manna dövləti ilə. Buna görə də 4 uyğun gəlmir.
5-ə baxırıq. Urmiya gölündən şimalda yerləşən Manna ərazilərinin Urartu ərazisi əsarətindən azad edilməsi. Belə bir məlumat kitabda yoxdur. Yəni Aşşurinin dövründə Urartu əsarəti altında olan torpaqlar azad olunmayıb. Düzgün variant burada olur 1-2. Bu da gəlir uyğun variant B variantına. 8-ci suala baxırıq. Hadisə və nəticə əlaqəsindən doğru verildiyi cavabı müəyyən eləyin. Cavanşirin öldürülməsi, Mehranilər sülaləsinin hakimiyyətinə sona çatması. Cavanşir öldürülmüşdü 681-ci ildə Bizanspərəst qüvvələr tərəfindən. Mehranilər sülaləsinin hakimiyyəti isə 705-ci ildə ərəblər tərəfindən son qoyulub. Yəni ki, burada gördüyünüz kimi zaman aralığı var, uyğun deyil. B-yə baxırıq. 1-ci Həmədan döyüşü, ərəblərin xürrəmləri məğlub edərək Həmədanı ələ keçirməsi. Bu yanlışdır. 2-ci Həmədan döyüşündə ərəblər xürrəmləri məğlub eləmişdi. Buna görə B variantı da yanlışdır. C-yə baxırıq. Abbasilər sülaləsinin hakimiyyətə gəlməsi, yəni söhbət 750-ci ildən gedir. Azərbaycan əhalisindən cizyə vergisinin alınmağa başlanması. Cizyə vergisi, yəni Abbasilərdən qabaqda 4-cü xəlifəsi dövründə və Əməvilər dövründədir. Yəni Azərbaycan işğal olunduqdan sonra alınmağa başlayıb. Buna görə də C variantı uyğun gəlmir. D-yə baxırıq. Urnarin Albaniyada hakimiyyətə gəlməsi, xristianlığın dövlət dini elan edilməsi, bəli, doğrudur. 313-cü ildə xristianlığı rəsmi dövlət dini elan eləmişdi hakimiyyətə gəldikdən sonra. Amit döyüşü, Cizrav döyüşünə itirilmiş torpaqların Albaniyaya geri qaytarılması. Amit döyüşü baş verib 359-cu ildə. Cizrav döyüşü baş vermişdi 371-ci ildə. Yəni ki, məntiqi cəhətdən Cizrav daha sonra olduğuna görə buradakı torpaqlar Amitdə geri qaytarıla bilməz. Buna görə səhvdir. Həm də yadımıza salaq, Cizrav döyüşünə itirilmiş torpaqlar 387-ci il müqaviləsi ilə geri qaytarılmışdı. Keçirik növbəti testimizə. 9-cu sualda deyilir ki, qədim Atropadan və Albaniya dövlətlərinin mədəniyyətinə aid oxşar cəhətləri müəyyən edin. Bəzi şəhərlərin ayrı-ayrı hökmdarlar tərəfindən salınması, bəli, bu doğrudur. Hər iki mədəniyyət üçün oxşar xüsusiyyətdə. Ölkə ərazisində Yunan mədəniyyətinin yayılması, bu da doğrudur. Hər Atropadan həm Albaniya, Yunan, yəni Ellin mədəniyyətin təsirinə məruz qalmışdı. Hieroqlif yazı sistemindən istifadə edilməsi, hieroqlif yazıdan Manna dövlətində istifadə olunub. Atropadan və Albaniyada istifadə olunmayıb. Buna görə uyğun gəlmir. Möhürlərin üzük formasına hazırlanması, bu Albaniya dövlətinin mədəniyyətinə aiddir. Atropatana yox. Buna görə də oxşar cəhət kimi götürə bilmərik. Təqvimin yaradılması isə heç bir dövlətə aid deyil. Bizdə yəni ki, belə bir məlumat yoxdur. Düzgün cavab gəlir burada 1-2. Bu da B variantına uyğun gəlir. Baxırıq 10-cu suala. Manna hökmdarı Aşşuri ilə Atropatana hökmdarı Artabazd arasında ümumi cəhətdir. A variantına baxırıq. Müttəfiq olduqları dövlətlərlə münasibətlərin pozulması. Elə düzgün variantımız bizim bu olacaq. Çünki Aşşuri öz hakimiyyəti dövründə Aşşuri ilə müttəfiqliyi pozmuşdu. Artabazd da ki, Fraspa döyüşündən sonra Parfiyadan uzaqlaşmış, Roma ilə yaxınlaşmışdı. Buna görə də burada A variantı hər ikisinə aid oxşar xüsusiyyət olacaq. B-yə baxırıq. Roma işğalına qarşı mübarizə aparılması. Manna dövründə Roma işğalları yoxdur. Yəni buna görə də bu uyğun cəhət deyil, oxşar cəhət deyil. İskit dövləti ilə dostluq əlaqələrinin yaradılması, bu da Atropatanaya aid deyil. Çünki Atropatana dövləti mövcudluğu dövründə İskit dövləti mövcud deyildi. Xalq üsyanının nəticəsində taxtdan salınması, bu yalnız Aşşuriyə aid olan xüsusiyyətdir. Artabaz xalq üsyanının nəticəsində taxtdan salınmayıb. Minsiyada baş verən Kaştarçı üsyanına yardım edilməsi, dediyimiz kimi Atropatana dövləti mövcudluğu dövründə Minsiya dövləti mövcud deyildi. Yəni ki, bu məlumat oxşar cəhət ola bilməz. Baxırıq 11-ci sualımıza. 11-ci sualda deyilir, eramızdan əvvəl 6-cı əsrə aiddir. Minsiya dövlətinin Assuriya əsarətindən tamamilə azad olması, bu eramızdan əvvəl 672-ci ildə Kaştarçın başçılıq etdiyi üsyan nəticəsində Midiya Assur əsarətindən azad olmuşdu. Bu isə eramızdan əvvəl 672 isə 7-ci əsrə aid olur. Manna dövləti ilə Assuriya arasında Sircaqqa sazişinin imzalanması, Sircaqqa sazişi eramızdan əvvəl 714-cü ildə imzalanmışdı, yəni 8-ci əsrə düşür. Urmiya gölü ətrafında İskit dövlətinin yaranması eramızdan əvvəl 7-ci əsrə aiddir.
Azərbaycan torpaqlarının Əhəməni əsarəti altına düşməsi, bəli, eramızdan əvvəl 550-ci ildə Əhəməni dövləti yaranır və Azərbaycan torpaqları da bundan sonra Əhəməninin tabeliyinə keçmişdi. Bu da 6-cı əsrə uyğun gəlir. Makedoniyalı İskəndərin Cənubi Qafqazda yürüşlərinin baş verməsi, Makedoniyalı İskəndərin yürüşləri eramızdan əvvəl 4-cü əsrdir. Bu da həmin dövrə uyğun gəlmir. 12-ci sualda deyilir, Albaniya dövləti Arşakilər sülaləsinin hakimiyyəti dövründən fərqli olaraq Mehranilər sülaləsinin hakimiyyəti dövründə. Baxırıq, Arşakilər sülaləsi hakimiyyətdə olmuşdu 1-ci əsrdən 510-cu ilə kimi. Mehranilər sülaləsi də hakimiyyətdə olub 7-ci əsrin 30-cu illərinə, yəni 630-dan 705-ci ilə kimi. Deyir, Sasanilər dövləti ilə müttəfiq olaraq yadillilərə qarşı mübarizə aparmışdır. Bu fərqli xüsusiyyət deyil, oxşar xüsusiyyətdir. Çünki həm Arşakilərin dövründə Romaya qarşı birlikdə mübarizə aparmışlar, Sasanilərlə birlikdə. Həm də Mehranilərin dövründə Cavanşir ərəblərə qarşı mübarizədə Sasanilər tərəfdə vuruşmuşdu. Buna görə də A variantı oxşar olacaq. Oxşar olduğuna görə də düzgün deyil. B-yə baxırıq, Xəzərlərlə xilafətə qarşı ittifaq yaratmışdı. Cavanşirin dövründə xilafətə qarşı Bizansla ittifaq münasibətləri yaradılıb. Xəzərlərlə isə Nigar diplomatiyası vasitəsilə, yəni diplomatik münasibətlər saxlanılmışdı. Amma ərəblərə qarşı ittifaq Bizansla idi. Buna görə düzgün deyil. Ərəblərin hücumlarına qarşı mübarizə aparmışdı. Düzgün cavab bu olacaq. Çünki Mehranilərin dövründə ərəblərə qarşı mübarizə aparılsa da, Arşakilərin dövründə ərəb hücumları yox idi. Ərəb dövləti yaranmamışdı. Buna görə də bu düzgün variant deyil. Paytaxta yenə şəhərə köçürülmüşdür. Bu, Arşakilərin dövrünə aid olan xüsusiyyətdir. 5-ci əsrdə paytaxt Qəbələdən Bərdəyə köçürülüb. İnzibati islahatı əsasən Sasani dövlətinin şimal qüsuna daxil edilmişdir. Bu, Xosrov və Şirvanın islahatlara aiddir. O da 6-cı əsr tarixinə aiddir. Yəni ki, aid deyil. Mehranilərin dövrünə aid olmayan bir xüsusiyyətdir. 13-cü suala baxırıq. Eylirvin diaqramına uyğun bəndləri müəyyən eləyin. Manna dövləti verilib və İskit dövləti. İndi baxırıq. Deyir ki, eramızdan əvvəl 7-ci əsrin 1-ci yarısında Assuriya dövlətinə qarşı mübarizə aparılması. 7-ci əsrin 1-ci yarısı 650-ci ilə kimi olan dövrdür. Bu dövrdə də həm Aşşurinin dövründə, həm də İskit dövlətində İşbakani ilə özünü də götürə bilərik ki, Assuriyaya qarşı mübarizə aparmışdı. Buna görə də A variantı oxşardı olacaq. Biz bura belə qeyd eləyək, Eylirvin diaqramı çünki aşağıda qalıb. Deməli, bura oxşara A variantı gedəcək. Urartu dövləti tərəfindən ərazisinin bir hissəsinin işğal edilməsi, bu Manna dövlətinin tarixinə aiddir. 1-ə B gedəcək buradan. Daha sonra Altaydan Krım yarımadasından köç edən türklər tərəfindən əsasən qoyulması, bu İskit padşahlığına aid olan bir xüsusiyyətdir. 2-yə yazırıq bunu. Daha sonra ərazisində elin mədəniyyətin yayılması, bu heç birinə aid olmayacaqdır. Yəni ki, nə Manna dövləti, nə də İskit padşahlığı elin mədəniyyətinə məruz qalmayıb. D-ni çıxırıq bütün variantlardan. Yeni eramızdan əvvəl 7-ci əsrin 50-ci illərində Midiya üzərində qələbə qazanılması, bu isə İskit padşahlığına aiddir ki, Midiya İskitlərdən asılı vəziyyətə düşəcək müəyyən dövrdə. Y də yazılacaq burada 2-yə. İndi baxırıq. 1-ə B, 3-ə A, 2-yə C-yə düzgün variant A variantdır. Həm də bu testi işləməyin digər bir qaydası, yəni asını işləmək istəyirsinizsə, burada D variantı biz dedik ki, heç birinə aid olmayan xüsusiyyətdir. Variantlarda baxırıq, hər hansı bir variantda D varsa, həmin variant onsuz da düzgün cavab ola bilməz. Yəni ki, çıxmalıydı düzgün cavablardan. Və A-dan başqa bütün variantlardan gördüyünüz kimi C-də, Y-də, D-də və B-də D variantı götürülüb. Buna görə də elə yalnız D-ni bilməyinizlə də bu 4 variantı burada çıxdaş eləmək olardı. Keçirik növbəti suala. 14-cü sualda deyilir. Azərbaycanda paleolit dövründən fərqli olaraq neolit dövründə əhalini yığıcılıqla məşğul olurdu. Bu, hər iki dövrə aid oxşar xüsusiyyətdir. Çünki paleolitdə də yığıcılıqla məşğul olublar, neolitdə də. Buna görə də düzgün deyil. Təbiət qüvvələrinə inam meydana gəlmişdi. Xeyr, hələ paleolit dövründən təbiət qüvvələrinə inam mövcuddur. Buna görə fərqli olmayacaq. İstehlak təsərrüfatı tamamilə formalaşdı. Bu
belə deyək də, bu da düzgün cavab deyil. Çünki neolitdə istehsal təsərrüfatı formalaşmışdı. İstehlak təsərrüfatı isə paleolit dövründə də olduğuna görə, yəni ki, oxşardı. Neolitə aid olan bir xüsusiyyət deyil. Heyvanların ovlanmasına ox və kamandan istifadə olunurdu. Düzgün cavabımız bizim bu olacaq. Çünki ox və kamandan istifadə mezolit dövründən başlayıb, yəni mezolitdə əsası qoyulub ox və kamandan və mezolitdən sonraki dövrlərə aiddir ox və kamandan istifadə olunması. Buna görə də neoliti paleolitdən fərqləndirən xüsusiyyət burada ox və kaman olacaq. Yerdə deri təsərrüfatda bağçılıq, bostancılıq üstün yer tuturdu. Bu isə Orta Tunc dövrünə aid olan bir xüsusiyyətdir. Düzgün variantımız oldu D variantı. 15-ə baxırıq. Aşağıda verilən hadisələrin Albaniya dövləti üçün yekun nəticəsini müəyyən edin. 457-463-cü illərdə Sasani hakimiyyətinə qarşı azadlıq hərəkatı başladı. Hərəkat Sasanilər tərəfindən yatırıldı. Bu hökmdar 2-ci Vaçinin dövrünə aid olan bir hərəkatdır. İndi baxırıq ki, bu hərəkatın nəticəsi nə olmuşdu? Hökmdar 1-ci Vaçi hakimiyyətdən uzaqlaşdırıldı. Yanlışdır. 1-ci yox, 2-ci Vaçi hakimiyyətdən uzaqlaşdırılmışdı. Sasanilər Albaniyanın daxili müstəqilliyinə son qoydu. Bu düzgün cavabdır. Çünki bu hərəkat yatırıldıqdan sonra 463-cü ildən 487-ci ilə kimi, yəni 3-cü Mömin Vaçiqan hakimiyyətə gəlinə kimi Sasani mərzbanlığı dövrü başlamışdı və daxili müstəqilliyinə müəyyən müddət son qoyulmuşdu. Buna görə də düzgün variant burada B olur. C-yə baxırıq. Ölkə ərazisi Haylandur Hunlarının əsarəti altına keçdi. Xeyr, Haylandur Hunları vasitəsilə hərəkat yatırılır, amma onların əsarəti altına keçməyib. Bu yanlış məlumatdır. Kold, Girdiman, Şakasin, Uçi vilayətləri Roma tərəfindən işğal edildi. Bu Cirav döyüşünün nəticələrinə aiddir 371-ə. Mehranilər sülaləsinin hakimiyyətinə son qoyuldu. Mehranlərə 705-ci ildə son qoyulub. Aid deyil. Düzgün variant B variant. 16-cı sualda deyilir, müasir xəritədə ulduzla qeyd edilmiş ərazinin Orta Tunc dövrünə aid səciyyəvi xüsusiyyətini müəyyən eləyin. Burada ulduzla qeyd olunmuş ərazi Naxçıvan ərazisidir. Yazbaxa görə Naxçıvana aid xüsusiyyətlər hansı olacaq? Erkən şəhər mərkəzlərinin meydana gəlməsi. Erkən şəhər mərkəzləri Orta Tunc dövründə meydana gəlmişdi. Urmiyada Göytəpə, Naxçıvanda 2-ci Gültəpə və Oğlanqala, bir də Qarabağda vardı. Üzərlik təpə, Nərgiz təpə yaşayış məskənləri. Yəni ki, bu Orta Tunc dövrünə aid, Naxçıvana aid olan xüsusiyyət olacaqdır. Düzgün variant elə A-dır. B-yə baxırıq, nəyə görə uyğun deyil? Qədim insana aid alçanı sümüyünün aşkar edilməsi, bu hələ paleolit dövrünə aid Qarabağ ərazisindən aşkar olunmuşdu. Buna görə də bu düzgün deyil. İlk dəfə evlərin içində dini ibadətgahların inşa edilməsi, Naxçıvanda dini ibadətgah olsa da 1-ci Gültəpə və Maxtarada ibadətgahlar aşkarlanmışdı. Lakin bu erkən Tunc dövrünə aid xüsusiyyətdir. Bizdə isə burada şərtdə Orta Tunca aid olan xüsusiyyətləri istəyir. Buna görə də C variantı uyğun gəlmir. İlin mədəniyyətinə aid nümunələri mövcud olması, xeyr, burada aşkarlanmamışdı. Katakomba qəbirlərin tapılması. Katakomba qəbirləri həm Orta Tunc dövrünə aid deyil, bu alanların yürüyüşü ilə əlaqədar idi. Azərbaycan ərazisində tapılmışdı. Həm də ki, Naxçıvandan yox, Mingəçevi və Qəbələ ərazilərindən tapılmışdı. Buna görə də Y da uyğun deyil burada. 17-ci suala baxırıq. Əhəməni ağalığı dövründə Azərbaycanda, yəni baş verən hadisəni tapmalıyıq. Azərbaycanın şimalında ilk quldar dövlət meydana gəldi. Bu Albaniya dövləti idi. Albaniya dövləti isə Əhəməni dövlətinin süqutundan sonra meydana gəlib. Buna görə də A burada düzgün deyil. Kiçik Midiyada Qaumata üsyanı baş verdi. Qaumata üsyanı eramızdan əvvəl 522-ci ildə Əhəməni ağalığına qarşı idi. Yəni düzgün cavabdır bu. İranzo tərəfindən Mannada canişinlik sistemi yaradıldı. Bu 740-719-cu illərdə eramızdan əvvəl İranzo hakimiyyətdə olub, həmin dövrdə yaratmışdı. Həmin dövrdə isə Əhəməni dövləti mövcud deyildi. Atropatan dövləti Selevkilərin işğalına məruz qaldı. Eramızdan əvvəl 223-cü ildə məruz qalıb. Bu dövrdə də Əhəməni dövləti mövcud deyil. Artıq 330-da süqut eləyib. Qavqamela döyüşündə Makedoniyalılar məğlub edildi. Qavqamela döyüşü eramızdan əvvəl 331-ci ildə olub. Lakin bu döyüşdə Makedoniyalılar yox, Əhəmənilər məğlub edilmişdi. Buna görə də bu variantda düzgün deyil. 18-ci testə baxırıq. 643-cü ildə ərəb qoşunlarının Cənubi Azərbaycana daxil olması nəticəsində ərəblərlə Azərbaycan mərzbanı arasında sülh imzalandı. Düzgün variantımız bizim elə budur. İsfəndiyar ibn Fərruxzadla ərəblər arasında sülh müqaviləsi imzalanmışdı. Digər variantlara baxırıq.
Xilafət tərəfindən, belə deyir, xilafət tərəfindən Azərbaycanın işğalı baş çatdırıldı. Bu 643-cü ilə aid deyil, çünki ümumiyyətlə ərəblərin ilk yürüşü zamanı əsasən Cənubi Azərbaycan və şimalda bəzi vilayətlər işğal olunmuşdu. Bu Dərbəndə qədər olan hissələr. Amma Azərbaycanın işğalı 8-ci əsrdə baş çatdırılmışdı. Buna görə də B uyğun deyil. Bələncər döyüşündə Xəzərlər məğlub edildi. Həm birinci, həm də ikinci Bələncər döyüşündə Xəzərlər yox, ərəblər məğlub edilib. Buna görə də bu da düzgün variant deyil. Alban hökmdarı Cavanşir hakimiyyətdən uzaqlaşdırıldı. Cavanşir hakimiyyətdən 681-ci ildə uzaqlaşdırılıb və bu da 643-cü ilə aid olmayan hadisədir, yəni nəticəsinə aid deyil. Araz çayından şimaldakı vilayətlərin idarəsi ərəb canişinlərinə həvalə edildi. Bu Albaniyanın süqutundan sonra olacaq. Çünki Araz çayından şimaldakı ərazilər əsasən Albaniya dövlətinin ərazisi idi və Albaniyanın süqutuna kimi orada hökmdar hakimiyyəti var idi. Və Albaniya süqutundan sonra artıq deyirik ki, canişinlər vasitəsilə idarə olunmağa başlayacaq. Baxırıq 19-cu sualdan. Deyir ki, xəritədə paytaxtı ulduzla işarə verilmiş dövlətin 3-4-cü əsrlərdə Cənubi Qafqaza hücumlarına aid doğru bəndləri müəyyən eləyin. Buradan ulduzla işarə olunmuş ərazi Roma ərazisidir. İndi baxaq ki, Romanın Cənubi Qafqaza 3-4-cü əsrlərə aid hücumlarına düzgün məlumat harda olacaqdır. Başlayırıq birincidən. Deyilir ki, Sasanilər dövləti ilə müharibələrin aparılması doğrudur. 3-4-cü əsrlərdə Roma ilə Sasani dövləti arasında müharibələr aparılırdı. Buna biz misal olaraq Amid, Sisraf döyüşlərində misal göstərə bilərik. Yəni ki, biri düzgün variant kimi götürürük. İkidə deyilir, Sisraf döyüşündə qalib gələrək Albaniyanın bəzi bölgələrinin işğal edilməsi, bu da düzgündür. 371-ci ildə Roma qələbə qazanır və Albaniyanın o Girdiman, Kolt, Şakasın və digər vilayətini işğal eləyir. Ona görə də 1-2 düzgün olacaq. Magneziya döyüşündə Selevki hərbi qüvvələrinin məğlubiyyətə uğradılması. Magneziya döyüşü eramızdan əvvəl 190-cı ildə baş verib. Selevkiləri Romalılar məğlubiyyətə uğratsa da bu 3-4-cü əsrlərə aid deyil. Eramızdan əvvəl 2-ci əsrə aid olan bir məlumatdır. Buna görə də düzgün variant olmayacaqdır. Atropadan və Parfiya dövlətlərinin hərbi ittifaqına qarşı mübarizə aparılması, bu da eramızdan əvvəl 1-ci əsrə aid olan hadisədir, düzgün variant deyil. Cənubi Qafqazın tamamilə işğal edilərək əyalətə çevrilməsi isə 3-4-cü əsrlərdə belə bir məlumat yoxdur. Buna görə də burada 1-2 olacaq, düzgün variant A variantı. 20-yə baxırıq. Xilafətin Azərbaycanda həyata keçirdiyi iqtisadi siyasətə aiddir. Ərəb tayfalarının Azərbaycanın strateji ərazilərində yerləşdirilməsi. Ərəb tayfaları yerləşdirilmişdir, lakin bu iqtisadi yox, köçürmə siyasətinə aiddir. Bizdə isə xilafətin iqtisadi siyasətinə istir. Buna görə də A variantı uyğun gəlmir. Bütpərəstlərin zorla müsəlmanlaşdırılması, bu da əsasən dini tədbir idi. Bu da iqtisadi siyasətlə bağlı deyil. Buna görə də çıxırıq bunu. Rabatların yaradılması, rabatlar hərbi məskənlər idi və bu da hərbi məsələ idi. Yəni hərbi siyasətlə bağlı bir məsələ olduğuna görə düzgün deyil. Pul islahatına əsasən dövriyyədən Sasani və Bizans pullarının çıxarılması düzgün variantımız bizim bu olacaqdır. Həm iqtisadi siyasətlə əlaqədardır, həm də məlumat doğrudur. Yerə baxırıq, ilk xəlifələr dövründə əhali və əmlakının siyahıya alınması. Bu hadisə 725-ci ildə baş verib və ilk xəlifələr yox, Əməvi sülaləsinin hakimiyyəti dövrünə aid tədbirdir. Buna görə də bu da yanlışdır. Baxırıq digər testimizə. 21-ci sualda deyilir, 1-ci əsrdə Albaniya dövləti üçün təhlükə törədirdi. İndi baxaq, hansı dövlətlər Albaniya üçün təhlükə törədirdi. Roma Respublikası. Roma 1-ci əsrdə respublika deyil, artıq imperiyadır. Buna görə də bu variant düzgün olmayacaqdır. Biri çıxırıq. Alan tayfalar doğrudur. 72-74-cü illərdə və ümumiyyətlə 1-ci əsrdən 3-cü əsrə kimi alanların böyük yürüyüşü olub Azərbaycana. Buna görə də 2 düzdür. Parfiya dövləti də düzdür. Albaniyanın cənubunda ən böyük rəqiblərindən biri idi ki, onun hakimiyyəti üçün təhlükə yaradırdı. 3-ü də götürürük. Selevki dövləti yanlışdır. Selevki dövləti artıq bu dövrdə mövcud deyildi. Makedoniya imperiyası da artıq parçalanıb, yəni ki, bu dövrdə mövcud deyil. Buna görə də burada düzgün variant 2-3, yəni ki, B variantı olacaqdır. 22-ci testə baxırıq. Alban hökmdarı
Cavanşirin Xəzər xaqanlığı və ərəb xilafəti ilə apardığı diplomatik nəticələrin ümumi nəticəsi. Yəni biz həm Xəzərlərlə, həm də ərəblərlə bağlı oxşar xüsusiyyəti tapmalıyıq. Albaniyanın daxili müstəqilliyinə son qoyulması yanlışdır. Albaniyanın daxili müstəqilliyinə 705-ci ildə son qoyulub. Albaniya dövləti süqut elədikdən sonra, yəni ki, bu oxşar ola bilməz. Cavanşirin hər iki dövlətdən vassal asılılığını qəbul etməsi bu doğru variantdır. Həm xilafətdən, həm də ki, Xəzərlərdən asılı vəziyyətə düşsə də daxili müstəqilliyini qoruyub saxlamışdı. C-yə baxırıq, albanların ödədikləri xaraq vergisinin 3də 1-ə qədər azadılması. Bu da yanlışdır. Həm də uşaqlar bu dövrdə, baxın, burada xaraq yazıb. Yəni, xaraq Sasanilər dövründə alınan vergi idi, ərəblərin dövründə xərac vergisi ödənilirdi. Buna görə də yanlışdır. Bizansa qarşı ittifaq yaradılması, Bizansa qarşı, belə deyək də, xilafətə qarşı Bizansla ittifaq yaradılmışdı. Yəni ki, Bizansa qarşı bu dövlətlərlə ittifaq yaradılmamışdı. Buna görə də bu da yanlışdır. Həm də oxşar xüsusiyyət deyil hər iki dövlət üçün. 7-dir Albaniyanın idarəsi mərzbanlara həvalə edilməsi, bu da yanlışdır. Bu, Sasanilər dövründə Albaniya mərzbanlar tərəfindən idarə olunur. 23-cü sualdan davam edirik. Eyni əsrdə baş verən hadisələri istəyir bizdən. Birinci yazılıb Cənubi Qafqaz uğrunda Sasani-Bizans müharibələri. Sasani-Bizans müharibələri iki mərhələdə getmişdi. Həm 6-cı əsrdə var. Bu 591-ci il sülhü ilə başa çatmışdı. Həm də 624-628-ci illərdə olmuşdu. Yəni 7-ci əsrdə. Hər ikisini yazırıq. Baxaq digərləri hansı hadisə uyğun gələcək. 2-də deyilir Alban sərkərdəsi Cavanşirin Sasani şahı tərəfindən mükafatlandırılması. Bu 636-cı Kadisiya döyüşündən sonra mükafatlandırılmışdı. Yəni 7-ci əsr tarixinə aiddir. Savalan döyüşünü Xəzərlərin ərəbləri məğlub etməsi 731-ci il, yəni 8-ci əsr. Albaniya Darşakilər sülaləsinin hakimiyyətə gəlməsi isə 1-ci əsrə aid hadisədir. Burada gördüyünüz kimi düzgün variant olacaq 1 və 2-ci. Burada bu mərhələni bizdən istəyir. Yəni 7-ci əsr və 2-cidə də 7-ci əsr eyni əsrə aid olan hadisələr olacaqdır. 1 və 2. 24-cü testə baxırıq. Manna və Midiya dövlətlərinə aid oxşar cəhətləri müəyyən eləyin. Baxaq. Eramızdan əvvəl 6-cı əsrdə süqut etməsi bu doğrudur. Manna eramızdan əvvəl 590-cı ildə, Midiya isə eramızdan əvvəl 550-ci ildə süqut edib. Yəni hər iki dövlət 6-cı əsrdə süqut eləmişdi. Əhəmənilərin hücumlarına məruz qalması bu Midiya dövlətinin tarixinə aiddir. Manna Əhəmənilərin hücumuna məruz qalmayıb. Buna görə də oxşar xüsusiyyət olmayacaqdır. Assuriya dövlətinə qarşı mübarizə aparılması bu variantda hər ikisi üçün oxşar xüsusiyyətdir. Həm Manna Aşura qarşı mübarizə aparmışdı, həm də Midiya dövlətində bizlər ki, Qaştaricin başçılığı ilə hərəkət də olmuşdu Aşur hakimiyyətinə qarşı. Buna görə də 3-ü götürürük oxşar xüsusiyyət kimi. Feodal münasibətlərinin inkişaf etməsi, bunlar Manna və Midiya quldarlıq dövrünə yaranan dövlətlərdə feodal münasibətləri yoxdur bu dövrdə. Əhalisinin atəşpərəst olması yanlışdır. Əsasən çoxallahlıq dininə inanırdılar. 25-ci suala baxırıq. Eramızdan əvvəl 22-ci əsrin əvvəllərində Kuti dövlət qurumuna aid olanları müəyyən eləyin. İki çay arasında mövqeyinin zəifləməsi. Bu düzgün deyil, çünki eramızdan əvvəl 22-ci əsrin əvvəllərində Kuti dövləti Akkad dövlətinə son qoyur və Mesopotamiyadan ələ keçirir. Yəni orada hakimiyyətləri başlayıb. Buna görə də zəifləməsi yox, əksinə orada gücləniblər həmin ərazidə. Akkad dövlətinin süquta uğradılması doğrudur. Bayaq bir də sadaladığım kimi Akkada son qoyulur və Mesopotamiya türk mənşəli sülalə tərəfindən idarə olunmağa başlar. 3 də düzgündür. 22-ci əsrə aiddir. Assuriya dövləti ilə siyasi-iqtisadi əlaqələrə malik olması bu dövrdə Əl-Aşur dövləti yaranmamışdı. Yəni ki, bu yanlış məlumatdır. 4-ü çıxırıq. Düzgün variant olur 2 və 3. Davam edirik 26-cı sualdan. 26-cı sualda xronoloji ardıcılığı müəyyən eləyin. Atropatenanın Sasani imperiyasının tərkibinə daxil edilməsi 227-ci ilə aiddir. Xilafət tərəfindən ərəblərin Azərbaycana köçürülməsi, köçürmə siyasəti başlayıb 7-ci əsrdən 9-cu əsrə kimi davam eləmişdi. Yəni yazaq bura 7-ci əsr. Sonra Albaniyanın Cizrav döyüşündə itirdiyi torpaqlarının geri qaytarılması bu 387-ci il müqaviləsi ilə geri qaytarılmışdı. Auqen Kəsə Məclisinin çağırılması 488.
İndi kiçikdən böyüyə doğru getsək, düzgün variant burada olacaqdır. 1, 3, 4 və 2. 27-ci sualda deyilir, uyğunluğu müəyyən edin. Ural tutunman ərazilərinə hücumlarına son qoyulması bu 8-ci əsrə aid olan hadisədir. Yəni ki, heç birinə uyğun gəlmir. Azərbaycan ərazisinə türk mənşəli dövlətin əsasının qoyulması 7-ci əsrdə Azərbaycanda İskit padşahlığının əsası qoyulmuşdu. Buna görə də B-ni biz 1-ə yaza bilərik. C-də deyilir, İskit dövlətinin Mirzə tərəfindən işğal edilməsi bu eramızdan əvvəl 590-cı ilə aiddir. 590, yəni 6-cı əsrə uyğun gələcək. C 2-yə gedir. İkinci Kirin Massaget tayfaları ilə mübarizədə öldürülməsi eramızdan əvvəl 530, yəni 6-cı əsrdə D-də 2-yə gedəcəkdir. Lubi tayfa ittifaqının dövlət qurumuna çevrilməsi isə eramızdan əvvəl 3-cü minin ikinci yarısıdır. Bu da heç bir varianta uyğun gəlmir. Keçirik situasiya mətn tapşırıqlarına. Mənbə verilib. Mənbədə belə deyək də, mənbəni oxuyursunuz. Burada məzdəkilər hərəkatından söhbət gedir. 481-529-cu illərdə əhatə eləmişdi və Qubat tərəfindən yatırılmışdı. İndi baxaq tapşırıqlarımıza da. Deyir, mənbədə bəhs edilən hərəkatın əvvəllər mövcud hansı dini cərəyanın təsirinə məruz qaldığını yazın. Söhbət Mani təlimindən gedir. Yəni məzdəkilər Mani təliminin təsirinə məruz qalmışlar. Mani təlimi də 3-cü əsrdə baş verən bir hərəkat idi. 29-a baxırıq. Mənbədə bəhs edilən hərəkatın əsas ideyaları haqqında 2 fikir yazın. Məzdəkilərin əsas ideyaları birincisi ədalətli cəmiyyət qurmaq idi və əhali arasında, yəni insanlar arasında əmlak bərabərliyinə nail olmağa çalışırdılar. Yəni buranın ədalətli cəmiyyətin və əmlak bərabərliyinin yaradılmasını götürə bilərik. 30-da da deyilir ki, mənbədə bəhs edilən hökmdarın hakimiyyəti yenidən bərpa etdikdən sonra hərəkat iştirakçılarına qarşı həyata keçirdiyi 2 tədbiri yazın. Söhbət 1-ci Qubatdan gedir. 1-ci Qubat ilk dövrlərdə məzdəki hərəkatını dəstəkləsə də, lakin taxtdan salındıqdan sonra yenidən geri qaydanda məzdəki hərəkatını yatırmışdı və məzdəki də edam etdirmişdi. Yəni ki, məzdəkilərə divan tutmuşdu. Bunların bu 2 tədbiri biz bura qeyd edə bilərik. Belə, birinci sınavımızın izahları bitdi. Növbəti videoda ikinci sınaq nömrə 2-nin izahlarını paylaşacağım. İzlədiyiniz üçün təşəkkür edirəm.